Nəğil nəğil nəğattu, nəğil nəğil nəğattu, eşşəgim şillə qattu, mən piyada sən atlı, yaşam beylədi datlı, nəğillərdə gəzərik, gönlümüzü bəzərik, umid ilə dolarıq, bugün biz şad olarıq, güllərə su verərik, gülləri şad edərik, güllər bizə gülərlə, gönül dilin bilərlə, geçmişə gözəl baxarıq, bugünə zulal axarıq, başımıza tac taxarıq, yaşama eşq yaxarıq. Eşik qara soğuqdu, dostun evi yoğuqdu. Dost evində səfa var, çox hissidir orada qar. Eşik qar bura içsi, qəm geçsi orada içsi. Yazıda qar yağırı, yar yarını çağırı. İki aşıq lalınlı, canları eşqlə dolu. Sevgi verirlə bizə, oğlanlara bu. Because